Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Nazirlər Kabineti Azərbaycan Respublikası Ailə Məcəlləsinin tətbiqi ilə əlaqədar bəzi normativ hüquqi aktların təsdiq edilməsi haqqında qərara dəyişikliyi. Yeni Sabah az xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərarla vətəndaşlıq vəziyyəti aktlarının qeydiyyat kitablarının formaları və bu kitablardakı qeydlər əsasında verilən şəhadətnamələrin formalarına əlavələr edilib. Belə ki, Ailə Məcəlləsinə uyğun olaraq Ədliyyə Nazirliyinin Naxçıvan Muxtar Respublikası Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri, Xarici İşlər Nazirliyinin xaricdəki konsulluq idarələri tərəfindən verilən şəhadətnamədə evlənən və boşanan şəxslərin qohumluq əlaqələrinin olub-olmaması qeyd olunacaq. Həmçinin həmin məlumatlar müvafiq vətəndaşlıq vəziyyəti aktlarının qeydiyyat kitablarında da qeyd ediləcək. Apellyasiya Məhkəməsi Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubunun şikayətini təmin etməyib. Yeni Sabah az bildirir ki, bu barədə onun qızı Nigar Həzi məlumat yayıb. Apellyasiya Məhkəməsi Tofiq Yaqubunun şikayətini təmin etmədi və qərarı qüvvədə saxladı. Dövlət ittihamçısı Tofiq Yaqubunun həbsdə saxlanmasını belə əsaslandırıb. O residiviyyətdir. Dəfələrlə cinayət törədərək həbsdə olub deyə o bildirib. Nigar Həzinin sözlərinə görə dövlət ittihamçısının fikirlərinə Tofiq Yaqubunun cavabı sərt olub. Əsl cinayətkarsınız. Əliniz neçə günahsız insanın həbsində var və buna görə də mütləq cinayət məsuliyyətinə cəlb olunacaqsınız deyə o bildirib. Nigar Həzi qeyd edib ki, məhkəmə zalına mülki geyimlilər də gətirilibmiş. Vəkil Agil Layicin etirazından sonra hakim onları məhkəmə zalından çıxarıb. Tofiq Yaqublu Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə ittiham olunur. Yaxınları isə həbsi sifariş sayır və bunu onun siyasi fəaliyyəti ilə izah edirlər. Müdafiə Naziri Zakir Həsənovun verdiyi son geniş müsahibələr çox vacibdir. Çünki cəmiyyətdə xeyli suallar yığılmışdı. Zakir Həsənovun eyni gündə iki televiziya kanalına Azərbaycan və Rus dillərində müsahibə verməsinin də xüsusi əhəmiyyəti var. Görünür, Müdafiə Naziri onun mesajlarının Azərbaycan cəmiyyəti ilə yanaşı Rusiya və Ermənistanda da eşidilməsini istəyib. Beləliklə, Müdafiə Naziri 3 cəmiyyətə mesajlar vermiş oldu. Bu barədə Atlas Araşdırmalar Mərkəzinin direktoru politoloq Elxan Şahinoğlu son xəbər AZA açıqlama verib. Politoloq qeyd edib ki, Azərbaycan cəmiyyətini narahat edən əsas sual bu idi. Ermənistanın baş naziri Nikol Paşinyan işğal altındakı Şuşada qondarma and içmə mərasimi təşkil etdikdə. Azərbaycan ordusu nədən bu təxribata cavab vermədi? Zakir Həsənovun bu suala cavabı belə oldu ki, Şuşada and içmə mərasimi keçirilərkən Azərbaycan ordusu prezidentin tapşırığı ilə iri planlı geniş miqyaslı hərbi təlimlərə başladı. Həmin təlimlərdə bütün istiqamətlərdə minlərlə əskər, yüzlərlə tank top cəmləşdi. Zakir Həsənov haqlıdır. Həmin təlimlər Ermənistan hakimiyyətini və Dağlıq Qarabağ separatçılarını ciddi narahat etdi. Erməni saytları müxtəlif yazılar yayınladılar, erməni ekspertlər müharibə riskinin artdığını bildirdilər. Üstəgəl ermənipərəst kongresmen Frank Pallone, Ağ Ev Dövlət Departamenti və Pentagona eyni məzmunlu 3 məktub göndərdi. O, həmin məktublarda Azərbaycanın başladığı hərbi təlimlərin bölgədə gərgin vəziyyət yaratdığını iddia etdi. Aydındır ki, erməni lobbisi də qorxu içində olub ki, Pallone-dən belə bir məktub yazmağı xahiş edib. Ancaq Zakir Həsənovun cavabından o da aydın oldu ki, Azərbaycan ordusu bəzilərinin istədiyi kimi Paşinyan Şuşada olarkən müharibəyə başlaya bilməzdi. Buna baxmayaraq Zakir Həsənovun sözlərindən bəlli oldu ki, Azərbaycan ordusu müharibəyə hazırdır, sadəcə əmr gözləyir. Müdafiə Nazirinin sözlərinə görə bu dəfə müharibə 4 günlük aprel savaşına bənzəməyəcək, Ermənistan növbəti müharibədə minlərlə itki verəcək. Bu mesaj birbaşa ermənilərə ünvanlanmışdı ki, danışıqlar əsasında Dağlıq Qarabağ ətrafındakı rayonların boşaldılmasına razılaşmasalar onların müharibə və böyük itkilər gözləyir. Zakir Həsənov ilk dəfə aprel savaşı zamanı Ermənistanın itkilərini də açıqladı. Əhalisi 3 milyona çatmayan Ermənistan üçün 4 günlük savaşda 560 nəfər itirmək böyük rəqəmdir. Məhz bu itkilərdən sonra Ermənistanın keçmiş prezidenti və baş naziri Serj Sarkisyan müdafiə nazirinir və xeyli generalını dəyişdi, orduda korrupsiya ittihamları ilə həbslər başladı. Bütün bunlar sonda ona gətirdi ki, Serj Sarkisyan özü də hakimiyyətini itirdi. Növbəti müharibə Paşinyanın hakimiyyətinin itirilməsi ilə nəticələnəcək. Zakir Həsənov müsahibəsi zamanı bir başqa məsələyə də aydınlıq gətirdi. Müdafiə naziri ötən iki müsahibəsində aprel savaşı günlərində Rusiyanın müdafiə naziri Sergey Şoygunun ona zəng etdiyini bildirmişdi. Zakir Həsənov Şoygunun ondan müharibəni dayandırmasını xahiş etdiyini bildirmişdi.
Ermənistanın 2016-cı ilin aprel ayında ağır vəziyyətdə olmasını Zakir Həsənov belə izah edib ki, həmin günlərdə Ermənistanda səfərbərlik elan olunub. Səfərbərlik isə ordunun əlavə heyətə ehtiyac olduğu halda elan edilir. Ermənistanda səfərbərlik zor əsasında həyata keçirildiyi halda minlərlə Azərbaycan gənci döyüşə atılmaq üçün orduya könüllü yazılmaq istəyirdi. Bu müharibəyə istəyən və hazırlığın iki ölkənin cəmiyyətlər arasındakı fərqin bariz nümunəsidir. Zakir Həsənov bu dəfəki müsahibəsində Rusiyalı həmkarı ilə söhbətin detallarını daha geniş şəkildə açıqladı. Bəlli oldu ki, Sergey Şoygu Zakir Həsənova zəng edəndə Azərbaycan ordusu Lələtəpi yüksəkliyini ələ keçirib Talış kəndinə doğru irəliləyirdi. Başqa sözlə, Şoygunun zəngi olmasaydı Azərbaycan ordusu daha çox ərazini işğaldan azad edəcəkdi. Ancaq Zakir Həsənovun sözlərinə görə ermənilər Şoyguya yalvarıblar ki, Azərbaycan ordusunun hücumunu dayandırmasına nail olsun. Zakir Həsənov Şoygunun israrlı xahişlərini nəzərə alaraq aprel müharibəsinin 4-cü günü hücum əməliyyatlarını dayandırıb. Halbuki Şoygunun xahişinə rəğmən hücum davam etdirilsəydi, Azərbaycan ordusu irəliləməkdə davam edəcək separatçıların itkiləri artacaqdı. Bəlkə də bu amil sonrakı mərhələdə Ermənistan hakimiyyətinin danışıqlarda mövqelərini zəiflədəcəkdi. Əslində Rusiya rəsmiləri Azərbaycan ordusunun hücumunu dayandırması əvəzində Ermənistan hakimiyyətini münaqişənin mərhələli həll planına razı salacağını vəd etmişdilər. Ancaq Moskva vədini yerinə yetirmədi. Ona görə də Zakir Həsənovun müsahibəsindən onu anlamaq olar ki, növbəti savaş zamanı heç bir vədə inanmadan güc yolu Ermənistan hakimiyyətinin mərhələli həll planına razı salmaq lazım gələcək. Həqiqətən növbəti müharibə zamanı zənglərə inanmaq olmaz, nəticəyə yaxınlaşdıqdan sonra yenidən atəşkəsə razılaşmaq olar. Əks halda erməni separatçıları yenə zaman qazanmış olacaq və işğalı davam etdirəcəklər. Şirvanşəhər İcra Hakimiyyətinin Mənzil Təsərrüfatı İdarəsinin müdiri Eyyub Gülməmmədovun qanunsuz hərəkətləri barədə vətəndaşın müraciəti əsasında Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparıb. Baş Prokurorluqdan son xəbər AZA verilən məlumata görə, müraciət üzrə Baş İdarənin əməkdaşları tərəfindən keçirilmiş təxirəsalınmaz əməliyyat tədbirləri nəticəsində Eyyub Gülməmmədov xidməti vəzifəsinin icrası ilə əlaqədar idarənin balansında olan Şirvan şəhəri, Nizami küçəsində yerləşən yataqxananın 35 qum sahəsi olan 2 otaqdan ibarət hissəsini vətəndaşın adına sənədləşdirilməsi müqabilində sonuncudan 3000 manat məbləğində pulu 22 iyun 2020-ci il tarixdə özünə məxsus avtomobildə rüşvət kimi alarkən cinayət başında yaxalanıb. Faktla bağlı Cinayət Məcəlləsinin 311.1-ci maddəsi ilə cinayət işi başlanıb. Eyyub Gülməmmədov tərəfindən qeyd edilən cinayət əməlinin törədilməsinə şübhələr üçün əsaslar müəyyən edildiyindən o, Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində. Binəqədi rayon məhkəməsinin qərarı ilə 4 ay müddəti həbs qətimkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə qeyd olunan qanunsuz halların tam, hərtərəfli yoxlanılmaqla təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Üst ekspertləri Michael Ryan və Maria Van Kerkhove bildiriblər ki, bəzi xəstələr yoluxandan sonra həftələr boyu, hətta aylar boyu bu xəstəliyinin simptomlarını hiss edirlər. Bəzi xəstələrin öskürəyi və təng nəfəsliyi keçmir. Maria Van Kerkhove deyib, biz belə halların səbəblərini hələ öyrənirik, ona görə bu mövzuda danışmaq istəməzdim. Mövzu ilə bağlı son xəbər Azad Tibb Eksperti Azərbaycanın Profesor Adil Qeybulla danışıb. Xəstəlik adətən ümumi yorğunluq, halsızlıq, təngə nəfəslik və qızdırma ilə müşahidə olunur. Bu xəstəliyin əsas əlamətləridir. Buna digər əlamətlər də qoşula bilər. Məsələn, döş qəfəsində sıxıntı, dad qoxu bilmənin itməsi, ürək bulanma, qusma, mədə bağırsaq pozuntuları, böyrəklərin problemləri daxil ola bilər. Xəstəliyi hər insanda müxtəlif cür gedir. Bu orqanizmin tipindən asılıdır. Virus yanaşı xəstəliyin olması qəbul olunan virus dozasının miqdarından da asılıdır. Yəni, orqanizmə kontaktdan asılı olaraq eyni anda nə qədər virus daxil olur. Az miqdarda virus orqanizmə daxil olduqda xəstəlik subklinik, yəni gizli formada keçir. Xəstəliyin gedişində konkret simptomatika yoxdur. Tibb eksperti Adil Qeybulla yuxarı tənəffüs yollarının qatarı ilə gedən xəstələrin, yəni öskürək asqırma, ümumi halsızlıq, zəiflik, təngə nəfəsli, qızdırma, uzun müddət kəsməyən öskürək müşahidə edilən insanların müayinə olunmalı olduğunu bildirib. Ekspert koronavirusa yoluxmadan əmin olmaq üçün insanların təkcə testdən deyil, bir neçə tibbi müayinədən keçməli olduğunu açıqlayıb. Testin özü tam spesifik deyil. Yəni testin həssaslıq, dəqiqlik göstəriciləri xeyli aşağıdır. Ona görə də birmanəli olaraq bir simptomun üzərində dayanmaq mümkün deyil. Həm klinik simptomatika, həm laborator göstəricilər, həm kompüter tomoqrafiyasında ağciyərin vəziyyəti və test birgə dəyərləndirilməlidir. Bunlardan ayrı-ayrılığına istinad etmək düzgün olmazdı.
Adil Qeybulla Abşeron əhalisinin 60%-nin artıq virusa yoluxduğunu bildirib. Professor həmçinin bu ilin sonunda koronavirus pandemiyasının Azərbaycanda tam mutasiya olunaraq yox olacağını açıqlayıb. Karantin məsələsinin effektliyinə gəldikdə isə düşünürəm ki, artıq Abşeron əhalisinin yoluxma faizi kifayət qədər yüksəkdir. Burada 60% əhali virusa yoluxmuş durumdadır. Abşeron yarımadasında Azərbaycan əhalisinin böyük əksəriyyəti toplaşıb rayonlarda çox az adam var. Rayonlara gediş-gəliş yolu bağlansa da insanlar müəyyən yollarla rayonlara gedirlər. Əgər rayonlarda bu tendensiya davam etsə, mənzərə başqa cür olacaq. Bizdə ikinci dalğadan söhbət gedə bilməz. Reinfeksiyadan söhbət gedə bilər. Yəni ki, Azərbaycanda virusda sönmə müşahidə eləmədik əslində. Koronavirus dünya üzrə ikinci dalğalara müəyyən yerlərdə başlayıb. Azərbaycanda koronavirus bu ilin sonuna 8-9 ay müddətində mutasiyaya uğrayıb yoxa çıxmalıdır. Xəbər verdiyimiz kimi iyunun 23-də 508 nəfər koronavirusa yoluxub 7 nəfər ölüb. Qeyd edək ki, yoluxmanın sürətlə artmaması üçün şənbə bazar və bayram günləri insanların çölə çıxması qadağan edilərək sərt karantin rejimi tətbiq edilib. Lakin buna baxmayaraq gündəlik yoluxma 400 nəfəri keçdi. Koronavirusa yoluxanların və ölənlərin sayı artdığı üçün 5 iyula qədər 2 həftəlik sərt karantin rejim elan olundu. Əgər bu həftə ərzində statistika artma dinamikası ilə davam etsə, rayonlarda da sərt karantin rejimi elan edilə bilərmi? Bununla bağlı son xəbər Azad danışan deputat Müşfiq Cəfərov bildirib ki, karantin rejimi ilə bağlı qərarların verilməsi operativ qərargahın səlahiyyətindədir. Qərargahda olan mütəxəssislər dünyada və ölkəmizdə mövcud vəziyyəti yoluxma dinamikasını ölənlərin sayını analiz edərək qərarlar qəbul edirlər. Bilirsiniz ki, hazırda Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində 2 həftəli sərt karantin rejimi elan edilib. Əgər koronavirusun yayılması digər rayonlarda da müşahidə olunsa, təbii ki, bölgələrdə sərt karantin rejiminin tətbiq edilməsi ilə bağlı dövlət qərar qəbul edəcək. Ona görə də vətəndaşlarımız bu məsələdə diqqətli olmalıdırlar. İmkan verməməlidir ki, virusun yayılma ərazisi genişlənsin. Bunun üçün də insanlarımız verilən tövsiyə və qərarlara əməl etməlidirlər. Ən başlıcası isə vətəndaşlarımız tərəfindən qoruyucu tibbi maskadan istifadə edilib, sosial məsafəni qorunmalı və sanitar gigiyenik qaydalara əməl olunmalıdır. Əks təqdirdə karantin rejimi tətbiq olunmayan rayonlarda koronavirusa yoluxma halları çoxala bilər və bunun nəticəsi olaraq da dövlət müəyyən sərtləşmələrə gedəcək. Xəbər verdiyimiz kimi iyulun 23-də 508 nəfər koronavirusa yoluxub 7 nəfər ölüb. Qeyd edək ki, yoluxmanın sürətlə artmaması üçün şənbə bazar və bayram günləri insanların çölə çıxması qadağan edilərək sərt karantin rejimi tətbiq edilib. Lakin buna baxmayaraq gündəlik yoluxma 400 nəfəri keçdi. Koronavirusa yoluxanların və ölənlərin sayı artdığı üçün 5 iyula qədər 2 həftəlik sərt karantin rejim elan olundu. Əgər bu həftə ərzində statistika artma dinamikası ilə davam edərsə, bazar günündən iyulun 5-nə kimi ölkə ərazisində fövqəladə vəziyyət elan edilə bilərmi? Bununla bağlı son xəbər Azad danışan deputat Cavid Osmanov bildirib ki, 2 həftəlik sərt karantin rejimi tətbiq olunub. Sərt karantin rejimi yoluxma çox olan rayon və şəhərlərdə elan edilib. Son günlərin statistikası ürəkaçan deyil. Dünən hətta nəticə antirekord oldu. 508 nəfər koronavirusa yoluxdu, 7 nəfər öldü. Yenə də sərt karantin rejimini hələ də riayət etməyənlər topaq yollarla bölgələrə üst tutanlar var. Bundan əlavə icazələrdən su istifadə hallar da var. Qaydaları pozan şəxslər anlamırlar ki, onlar bu yola tək özlərini deyil, digər insanların da həyatını təhlükəyə atırlar. Çox təəssüf ki, vətəndaşlarımızın arasında bu virusa inanmayan oyun hesab edənlər hələ də var. Onların ucbatından uzun müddətdir ki, mövcud vəziyyətdən əziyyət çəkən insanlarımız var. Bundan əlavə, həmin insanlar məsuliyyətsiz olaraq polis və həkimlərimizin uzun müddətli əməyinin üstündən xətt çəkmiş olurlar. Təbii ki, fövqəladə vəziyyət bir çox ölkələrdə tətbiq edilib. Elə inkişaf etmiş ölkələr var ki, yumşalmalardan sonra ikinci dəfə fövqəladə vəziyyət elan etməli olub. Sosial məsuliyyətini dərk etməyən vətəndaşlardan xahiş edirik ki, etməsinlər ki, karantin rejimi daha da sərtləşsin. Fövqəladə vəziyyət elan edilməsinə gətirib çıxarmasınlar. Səhiyyənin aciz qaldığı İtaliya və İspaniyaya baxsınlar. Orada artıq xəstəxanalarda yer olmadığına görə insanlar küçələrdə qalırdı. Vətəndaşlarımız məsuliyyətsiz addımları ilə həmin vəziyyəti Azərbaycanda da təkrarlada bilərlər. Düşünürəm ki, əgər yoluxma çoxalarsa, karantin rejimi daha da sərtləşə bilər.